Uşaq pulu məsələsini qaldırırıq, amma nazirlik deyil, mümkün deyil. Deputat Vahid Əhmədovdan önəmli bir açıqlama var uşaq pulu ilə bağlı. Azərbaycandakı daxili vəziyyəti, inflyesiyanın artacağını bilirik. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bu gün keçirilən iclasında deputat Vahid Əhmədov deyib. O qeyd edib ki, inflyasiya ilə mübarizə tədbirləri hökumət tərəfindən ciddi işlənməlidir. Sosial siyasətin qiymət artımının qarşısı mütləq alınmalıdır. Sosial müdafiə ilə bağlı ciddi şikayətlər var. İndiyə qədər qazilərin məsələsini həll edə bilməmişik. 11-12 min qazi var. Onların problemlərini həll etməkdə nə problem var ki? Maliyyə ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin problemi yoxdur. Biri özünü yandırır, intihar edir, biri nazirliyə hücum edir, etirazlarını bildirirlər və s. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri onlarla bir görüş keçirib söhbət edə bilər. Edə bilməzmi? Ayaqlarını mı qırırlar? Hə? Güclərimi yoxdur. Milləti mi tanımırlar? Hörmət mi eləmirlər? Nə sayğısız bir nazirlik və Azərbaycanda. 11-12 min qazimiz var. Bunun hamısında problemi yoxdur. Dövlət də bir çoxlarının problemlərini həll eləyib. Bir çoxları da özləri problemlərini həll eləyib. Ümumiyyətlə 11-12 min qazi. Nə boyda məsələlərdi ki, nə boyda rəqəmdir ki, bunlar de, deputat demiş. Hə biri intihar eləyir, biri nazirliyə hücum eləyir. Harda qalıb, harda ölüb bu nazirlik? Niyə başını qaldırıb o pəncərələrdən eşiyə baxmırlar? Pul yumaqla mə məşğuldular. Təzə-təzə gələn kadrları milyonluq villalar tikir. Bilirik, məlumatlar var, danışırıq. Şəhidin və qazinin pullarından özlərinə xanımanlar ucaldılar. Deputat deyir ki, bunun heç birinin pul problemi yoxdur. E, pul problemi yoxdsa, deməli məsələ insanlıq problemidir. Ha? Bular bu millətdən değillər? Qazi bunun qardaşı deyil? Niyə o zaman bu qədər laqeydlik baş verir? Mən onu anlamıram. Və görün Vahid Əhmədov davamında nə deyir. Deputat həmçinin vurğulayıb ki, bölgələrdə sahibkarlığın inkişafına 1 milyon manat əlavə vəsait artı artırılır. <coughs> Amma bununla bunun əhaliyə çatmasında, xərclənməsində ciddi problemlər var. Onun sözlərinə görə vəsaitin icraçılarının mənimsəməsinə yol vermək olmaz. Təsəvvür edirsiniz? Nədir? Təsəvvür edirsiniz problem nə deməkdir? 1 milyon pul ayrılır. O pul orada ayrıldığı təyinatına uyğun əhali kəsminə çatmır. Çünki arada Bir dəri domrul var. Bir dəri domrulun böyük bir abidəsi, divarı var. Onların adı icra hakimiyyəti başçılarıdır. Vahid Əhmədov kimi ciddi bir dövlət adamı. Təkcə deputatlıq yox, baş nazirin müavini olmuş. Böyük-böyük sənaye məsələlərinə rəhbərlik etmiş. Ölkədən kənarda da Azərbaycanın iqtisadi problemlərini həll etməyə çalışmış bir adam. Deyir ki, görün nə deyir. <coughs> Onun sözlərinə görə vəsayəti icra başçılarının mülkiyyətinə yol vermək olmaz. Deməli vəsait o mənzil icra başçıları mənimsəyir. A sizin burluğunuzdan gəlsin. E, sizə maaş verilmirmi? Bu icra işçilərinə maaş verilmir? Bulara maaşı var da. Yaşı oradan prezident e, ferman verir, kasıb əhali təbəqəsinə 250 manatlıq kart verir. Burluğunuzdan gəlsin. Bu sizin seyfinizdədir hamısı. Bir neçəsi tutulur, rejlərindədir. O birlərin yenə hamısı yerindədir. Məsələn, Ziya Ziyaddin Əliyev, yəni o cəmi məmətlilərlə onların davasının sonucuda odur, nəticəsi də odur. E. Bir icra hakimiyyəti başçıları böyük bir əngəllə çevrilib. Prezident 1 milyon burdan ayrılır. Bunu da Vahid müəllim deyir ki, icra başçılarının mənimsəməsinə yol vermək olmaz və davam eləyir. Məni çörüyə keçirmək lazımdır ki, həmin vəsaitin insanlara çatması təmin edilsin. Biz Milli Məclisdə uşaq pulu, pensiyalar, qazilərin problemləri və digər məsələlər qaldırdıq. Nazirlik deyir, mümkün deyil. Bu necə ola bilər? Bu mən deyiləm, bax əziz tamaşaçılar. Jurnalist deyil ki, danışan desinlər əşində Əziz Əliyev deyir də, bu Vahid Əhmədovdur. Deyil, uşaq pulunu qaldırdıq, pensiyaları qaldırdıq, qazilərin problemlərini qaldırdıq. Məsələlər, digər məsələləri qaldırdıq. Nazirlik deyir ki, bu mümkün deyil. Bu necə ola bilər? Bax bu necə ola bilər? Mənim sualım deyil, ha, mən həmişə deyirəm, e, bu necə olur? Deyir, bu necə olur? Deyir. İndi Vahid Əhmədov da deyir ki, bu necə oldu? Hara gedir bu pul? Ay sizi pul ağacından yıxalasınız. Hara gedir bu pul? Nazirlər, doymursuzmusuz siz? Azərbaycan xalqına getməlidir monitorinq. Həm deputatlar deputatxana yaratmalıdır, elə həm də bizə də o imkanı verin. Versinlər mətbuata. Nə biz nəzarət eləyək, bizim buna imkanlarımız olsun. Görək siz pullarla arxa eşirsiniz. Təbii ki, balıq başdan eylənir. Təbii ki, problem başdadır. O zaman bu nazirliklərin və o icra hakimiyyətinin başçılarının əncamını çəkib bu sistemi dəyişmək lazımdır.